Azərbaycanda qazın qiyməti qalxdı. Bugün Tarif Şurasının növbəti iclası keçirilib. Reaksiya TV qurma istinadən xəbər verir ki, iclasda dövlət neft şirkətinin müraciətinə baxılaraq müvafiq qərar qəbul edilib. Belə ki, SOKAR Şuraya müraciət edərək, ölkədə təbii qazın toptan satış və pərakəndə satış qiymətlərinin artırılmasını təklif edib. Müraciətdə təbii qazın tarifinə yenidən baxılmasına səbəb kimi istehlakın artması, qaz təchizatının əhatə dairəsinin genişləndirilməsi və abonentlərinin sayının 18%-ə yaxın artması nəticəsində xərclərin yüksəlməsi göstərilir. Əhali üzrə tarifin aşağı olması və son tarif tənzimləməsinin qüvvəyə mindiyi 2017-ci illə müqayisədə ölkəmizdə bir əhali abonenti üzrə istehlakın həcminin 1,3 min kubmetrdən 1,6 min kubmetrə, ümumi istehlak həcmi isə 2,7 milyard kubmetrdən 3,1 milyard kubmetrədək yüksəlməsi qaz təchizatı fəaliyyəti üzrə zərərin daha da artması ilə nəticələnir ki, həmin məbləğ dövlət büdcəsi hesabına qarşılanır. Xidmət səviyyəsinin yüksəldilməsi, dövlət büdcəsindən asılılığının aradan qaldırılması və investisiya qoyuluşlarının təmin edilməsi, eləcə də istehlak edilən təbii qazın istehsal və təchizat xərclərinin tam ödənilməsi üçün tariflərin artırılmasından zərurət yaradıb. Tarif Şurasının iclasında aparılan müzakirələrdə təklif olunan müxtəlif tarif artımı variantları nəzərdən keçirilmişdir. Təklif edilən modellər dövlətin iqtisadi siyasətinə uyğun olaraq enerji təhlükəsizliyinin dayanıqlılığının təmin olunması, resurslardan məqsədyönlü və səmərəli istifadə edilməsi, istehlakçı və istehsalçı maraqlarının uzlaşdırılması, iqtisadi əlverişlilik, sosial yönümlülük, qaz təchizatı sayəsində bazar münasibətlərinin mərhələli şəkildə formalaşdırılması və dövlət büdcəsindən subsidiyalaşmanın aradan qaldırılması, təbii qazın digər ölkələr üzrə qiymətləri və s. kimi məsələlər nəzərdə alınmaqla dəyərləndirilmişdir. Şura üzvlərinin yekdil qərarı ilə dövlətin həyata keçirdiyi sosial yönümlü siyasət əsas götürülərək, əhalinin əstəminatlı hissəsinin mənafilərinə uyğun olan modelə üstünlük verilmişdir. Belə ki, tarif tənzimləməsində optimal yanaşma tətbiq olunmaqla əhali abonentlərinin təxminən 51%-ni əhatə edən istehlakçılar üzrə təbii qazın illik istehlak həcmi 1200 kubmetrədək olan hissəsi üçün tarif dəyişdirilməmiş və hazırki səviyyədə saxlanılmışdır. İstehlak edilən qazın 1200-2500 kubmetr olan hissəsi üçün 1 kubmetr üçün 20 qəpik, 2500 kubmetrdən çox olan hissəsi üçün isə 25 qəpik müəyyənləşdirilmişdir. Qeyd edilməlidir ki, əhali abonentləri üçün müəyyən edilən tarif sistemi böyük sayəyə malik yaşayış evlərini daha qənaətçil istilik sistemlərindən istifadəyə sövq ediləcək. İclasda az təminatlı əhali təbəqəsi üçün kommunal tariflərin artırılmasının həmin təbəqənin gəlirlərinin artırılması istiqamətində atılan adımlarla uzlaşdırılmasının önəmi qeyd edilmişdir. Qəbul edilmiş tarif artımı modeli bir sıra sahələr üzrə güzəşli tarif sisteminin saxlanılması nəzərdə tutulur. İqtisadi dirçəlişin təmin edilməsi məqsədilə sənaye və kənd təsərrüfatı sahələrinə verilən təbii qazın tarifi bu mərhələdə dəyişdirilməyərək mövcud 20 qəpik səviyyəsində saxlanılmışdır. Həmçinin təbii qazdan istifadə edilməklə hasilə olan elektrik enerjisi üzrə tarif artımına yol verməmək üçün elektrik stansiyalarına verilən təbii qazın tarifi cəmi 1 qəpik artılmaqla 12 qəpikdən 13 qəpiyə dəyişdirilmişdir. Təbii qazın əsasında fəaliyyət göstərən istilik təchizatı sisteminin fəaliyyətinin dayanıqlılığının təmin edilməsi, habelə ölkə vətəndaşlarının istilik sistemindən istifadə xərclərinin optimallaşdırılması məqsədilə Azər İstilik Təchizatı Açıq Səhmdar Cəmiyyəti və yaşayış binalarının məhəllə qazanxanaları üzrə təbii qazın tarifi 20 qəpikdən 13 qəpiyə endirilmişdir. Bununla yanaşı, ekoloji təmiz yanacaq növlərinə keçidi stimullaşdırmaq və sıxılmış təbii qazdan istifadə edən ictimai nəqliyyat vasitələrinin xərclərini azaltmaq məqsədilə qazın satışını həyata keçirən qaz doldurma və məntəqələrinə verilən təbii qazın tarifi 20 qəpikdən 13 qəpiyə endirilmişdir. Digər sahələrdə rentabelli fəaliyyət təbii qazın tarifindən daha asılı olduğu üçün tariflər 5 qəpik artırılmışdır. Qərar 1 iyul 2021-ci il tarixindən qüvvəyə minir. Qeyd edək ki, koronavirus pandemiyasının yaratdığı iqtisadi məhdudlaşmalar, habelə dünya ölkələrində ayrı-ayrı istehlak məhsullarının istehsal həcmlərinin aşağı düşməsi dünya iqtisadiyyatına və beynəlxalq bazarlara öz təsirini göstərir. Son bir ildə dünya bazarlarında bütün əsas ərzaq məhsulları üzrə qiymətlər davamlı şəkildə artmaqdadır. Dünya enerji bazarlarında müşahidə olunan qiymət artımları bu prosesi daha da sürətləndirir. Xüsusilə, təbii qazın dünya bazar qiymətlərinin artması qeydə alınır.
qiymətlərin artıma doğru istiqamətlənməsi nəticəsində bir çox ölkələrdə təbii qazdan istifadə edən sahələr üçün tarif dəyişmiş, o cümlədən istehlakçı kateqoriyalar üçün kommunal xərclər artırılmışdır. Məlumat üçün bildirək ki, 2020-ci ildə 1 kub metr təbii qazın tarifi əhali abonenti üçün Ankara'da orta hesabla 32 qəpik, Kiyevdə 32,6 qəpik təşkil edib. Hazırda Ankara'da 32,40 qəpik, Kiyevdə isə 54 qəpik səviyyəsindədir. Yəni, müəyyənləşdirilmiş tariflər bəzi ölkələrin tariflərlə müqayisədə yenə aşağıdır. Belə ki, 1 kub metr təbii qazın tarifi əhali üzrə Gürcüstanda 19,7, 29,5 qəpik, Belarusda 9,2, 34,2 qəpik, Rusiyada 11,9, 16,5 qəpik arası dəyişir. 1 kub metr təbii qazın tarifi qeyri-əhali abonenti üzrə isə hazırda Türkiyədə orta hesabla 35,49 qəpik, Ukraynada 22,26 qəpik, Belarusda 21,9, 78,2 qəpik, Rusiyada 15,3, 18,2 qəpik arası dəyişir. Tarif dəyişikliyi nəticəsində qaz hasilatı və təchizatı ilə məşğul olan təsərrüfat subyektlərinin dövlət büdcəsinin asılılığı tədricən azalacaq, büdcədə sərbəstləşən vəsait sosial yönümlü tədbirlərə yönəldiləcəkdir. Tarif tənzimləməsindən sui istifadəyə yol verilməməsi üçün nəzərə tədbirləri həyata keçiriləcəkdir. İclasda həmçinin yeni dövlət qeydiyyatına alınan 247 dərman vəsaitinin qiymətlə təsdiq edilib. Qeyd edək ki, ticarət adı, farmasevtik forması, təsir edici maddəsinin adı, dozası, ticarət qablaşdırılması, qablaşdırma miqdarı, istehsal ölkəsi nəzərə alınmaqla indiyədək topdan və pərakəndə satış qiymətləri və qüvvəyə minmə tarixi təsdiq edilən 12689 dərman vasitəsinin tam siyahısı Tarif Şurasının rəsmi internet saytının dərman vasitələri bölməsinə yerləşdirilib. Qərarla Tarif Şurasının rəsmi saytının Şuranın qərarları bölməsində tanış olmaq olar.